Salam hörmətli tamaşaçılar, xoş gördük hər birinizi. Bugün mərkəzi xətt verilişində yenə biz Azərbaycan futbolundan danışacaq. Son bir neçə gündə baş verən əsas hadisələr eyni zamanda çempionatda 22-ci turun oyunları haqqında danışacaq. Hakim təyinatları məlumdur və bu da adətən bizim tamaşaçılarda böyük maraq doğurur. Eyni zamanda qonaqlarımızın proqnozları olacaq. Oyunlarla bağlı. İstərdim onları təqdim edim. Daimi ekspertimiz, beynəlxalq dərəcəli hakim Xəqani Məmmədov əlbəttə yenə bizim studiyamızdadır. Və eyni zamanda Futbol Info az saytının baş redaktoru Vüsal Mahmudov. Xoş gördük hər birinizi. Düşünürəm, qarşıda bizi çox maraqlı veriliş gözləyir. 22-ci turun oyunları keçiriləcək Azərbaycan çempionatında. Bayaq da dediyim kimi bir sıra maraqlı hadisələr var ki, verilişimizin gedişində onları da müzakirə edəcəyik. Məsələn, Xəqani müəllim, necə yadda qaldı bu bir neçə gün sizin üçün Azərbaycan futbolunda? Əslində elə bir qeyri-adi bir hadisə baş vermədi, amma bir hadisə oldu ki, yəqin ki, ölkənin futbol şəmaitində bu gündəmi zəbd edib, yığmanı baş məsələnin o İtaliya mətbuatına verdiyi açıqlama. Və ertəsi gün həmiş olduğu kimi onun həmin sahibəni təksib eləməsi ki, mən belə deməmişəm. Ya tərcümədə səhvə yol veriblər, ya məni düz başa düşməyiblər. Amma sağ olsun Vüsal, bu işin axırına qədər gedib və onun o səs yazısını üzə çıxarda bilib. İndi bilmirəm, bundan sonra nə deyəcəklər, nəyi bəhanə eləyəcəklər. Yəni, indi yəqin ki, bu barədə... Hər halda biz bu barədə əlbəttə daha ətraflı danışacaq. Əgər xüsusi bir əlavəniz yoxdursa, biz o zaman çempionatda 22-ci turun oyunlarına keçid alaq və təbii ki, turun ilk oyunu Şamaxı və Neftçi klublar arasında olacaq. Bəlkə də bəzi, əslində, əksər futbolcu keçiləri çox yaxşı bilir. Keçilə artıq Şamaxı futbol klubu adı ilə çıxış edəcək və ilk oyunu da öz meydanında məhz son çempion Neftçiyə qarşı keçirəcək. Xəqani müəllim, fikirlərinizi öyrənmək istəyirdik. Nəhayət ki, bu Şamaxı məsələsi həllini tapdı, dırnaq arası tapdı. Hələ də, mənə hələ də aydın deyil ki, bu Şamaxı keçilərin varisidir, yoxsa bu yeni klubdur. Hərdən bəzə fikirləşsən ki, Şamaxı elə yeni yaradılan bir klub oxşuyur. Çünki onun o ili, logodakı ili göstərilir 2022-ci il. Əgər bu keçilərin varisi isə onda 2004-cü il göstərilməlidir. Yox, əgər yeni klubsa, Azərbaycan çempionatında, çempionatın gedişində yeni klub peydə olur turnir cədvəlində. Yəni, barədə çox danışmaq olar, amma doğrudan da Şamaxıya böyük futbolun qayıtması həqiqətən də bu çox böyük hadisədir. Şamaxı, belə deyək ki, sonuncu dəfə orada 1992-ci ildə o vaxt Güclər Dəstəsi adlanırdı. Güclər Dəstəsində komanda bir il çıxış elədi. Onda bildiyiniz kimi 26 komanda yarışırdı çempionatda. İki qrupda 13 komanda bir qrupda, digər qrupda 13 komanda. Və Şamaxı həmin ili Azərbaycan çempionatında çıxış eləyirdi. Özdə komandaya tanınmış Azərbaycanın ən məşhur məşqçilərindən olan Əli Əbilzadə rəhbərliyə eləyirdim. Ondan sonra Şamaxıda futbol ya olmayıb, ya da region səviyyəsində olub. Yəni, bu qədim, Azərbaycanın qədim şəhərinə futbolun qayıtması doğrudan da böyük hadisədir. Amma çox istərdim ki, bu müvəqqət olmasın. Yəni, özü-özlüyündə regionda, bölgədə futbolun olması öz-özlüyündə böyük hadisədir. Amma bir də var ki, əgər Şamaxı komandası 10 günü gəlib oyunu oynayıb, axşamı Bakıya qayıdacaqsa, onda həmin bölgədə futbolun inkişafından, mən bilmirəm, danışmaq nə dərəcədə düzgün olardı. Hər halda hesab eləyək ki, düşünürəm ki, uzun müddətdə olacaq, müvəqqət olmayacaq bu komandanın Şamaxıda olması və digər bölgələri də bu bir nümunə olacaq. Yəni, mən əminəm ki, sabah Şamaxıda stadion, tribunalar dolu olacaq və bu da futbolu marağı... Futbolu marağı sözsüz ki, artacaq və düşünürəm ki, elə Şamaxıda da kifayət qədər maraq var futbola. Sadəcə olaraq orada futbolun inkişafı üçün və yeni, belə deyək, potensiallı uşaqları üzə çıxarmaq üçün ilk növbədə akademiya olmalıdır. Olacaqmı bu? Ümumiyyətlə, nə düşünürsünüz siz? Doğrusu, Şamaxıda, Şamaxı ilə bağlı metaplanların nədən ibarət olduğunu hələ ki, bilmirik.
Şamaxı çox təəssüf ki bizim çempionata yamaq kimi gəldi. Biraz ifadə düzgün olmasa deməliyəm. Çempionatın sonuncu dövrəsindən artıq belə deyək ki 4 ev oyunu olacaq Şamaxıda. Yəni Şamaxıya sizcə niyə bu qədər tələsik addımlar atıldı? Doğrusu səbəbini bilmirəm amma yəni Şamaxıya daha yaxşı belə deyək Şamaxı futboluna daha yaxşı münasibət, daha yaxşı qayıdış Şamaxı buna layiq idi. İndi açığın deyək də sabah Şamaxıda birisi gün Şamaxıda harca paytaxt derbisi olacaq. Bakının Şamaxı komandası ilə Bakının Neftçi komandası oynayacaq. Çünki mənim bildiyimə görə Şamaxı özü hətta Neftçidən gec gelir Şamaxıya oyun üçün və futbolçular Bakıda məşq edib sonra gedəcək. O ki qaldı akademiyaya. Bu artıq qarşıdakı illərin problemidir. Yəni Keşlər klubu ASK Arena'da akademiya yaratmışdı. Mənim bildiyimə görə tam olaraq oradan çıxırlar və Şağanda deyəsən akademiyanı yerləşdirmək istəyirlər müvəqqəti. Yəni biraz biz qondarma klub kimi görünür Şamaxıda. Yəni bölgə klubu kimi görünmür. Düzdür, bizim digər klublarımızda da eyni problem var. Məsələn, Qəbələdə kifayət qədər qalmır. Daha çox Bakıda məşq edir. Amma yəni əgər deyiriksə bölgələrə belə deyək, açılım var, bölgələrə qayıdış var. Yəni Şamaxı yaxşı olardı ki, həqiqətən Şamaxıda yaşasın futbolçular, orada məşq etsin. Oyunlara da orada çıxsın, nə bilim, Bakıya qonaq kimi gəlsin. Amma indi Şamaxı özü, təəssüf ki, Şamaxıya qonaq kimi gelir. Ümid edək ki, bu mövsümlük problemdir, gələn mövsümdən yoluna qoyulacaq. Düşünürəm ki, yaxın gələcək üçün bu da düşünülməlidir ki, Şamaxı futbol klubunda yerli əhalidən də futbolçular olsun və bu zaman həm kluba maraq böyük olacaq və düşünürəm ki, klubun inkişafı daha çox olacaq. Amma var mı indi Şamaxıda futbolçu? Zaten başqa yolu yoxdur. Hər bir bölgədə yəni sadəcə klub olması ilə deyil, mütləq şəkildə infrastruktur olmalıdır. Bunun akademiyası, uşaq komandaları olmalıdır, yerli mütəxəssislər üzə çıxmalıdır. Yəni ümid edək ki, bunlar olacaq. Çünki məsələn Qəbələdə də elə bir imkan yoxdur, amma artıq indi Qəbələnin özündən futbolçular çıxır. Kadrlar var, yerli kadrlar var. Yəni zamanla məncə yoluna qoyulası problemdir. Düzdür, məsələn Gəncə, Tovuz bölgəsi bəlkə də Premier Liqa üçün bu gün daha layiq idilər. Çünki Şamaxı bizim ən dilbər güşələrimizdən biridir. Yəni qədim tarixi olan bir şəhərimizdir. Yəni hörmətli kimi qəbul olmasın, amma Şamaxı futbol şəhəri deyil. Yəni bu nə qədər önəmlidir? Bölgələrə qayıdış başlayırsa, məncə daha çox Gəncədən, Tovuzdan başlamaq, amma eybi yox. Yəni Şamaxıda qoy olsun. Artıq belə deyək, bu işə start verilib, qoy olsun. Amma gələcəyi, bu ənənələri ən azı yaratmaq lazımdır. Çünki Xəqanın müəllim bayaq qeyd etdi, 92-ci ildə ölkə çempionatında komanda iştirak edib. Şamaxıda 90-cı ildə ümumiyyətlə ilk komanda yaranıb. 92-ci ildə artıq o Şirvana gələk ki, Xəqanın müəllim çevrilmişdi. Şirvan. Sonra ölkə çempionatında iştirak edib. İki Şirvan vardı, Kürdəmirin Şirvan, bir də Şamaxının. Yəni qısa müddət, əvvəlki adı inşaatçı ildə gələk ki, 90-cı ildə yarananda. Yəni qısa müddət ölkə futbolunda var olub. Həmin komanda dağılandan sonra da Şamaxda demək olar ki, futbol yox idi. Bir-iki dəfə Həvəskar Liqa səviyyəsində oynadılar. Yəni futbol ənənələri baxımından, açıq deyim, Şamaxı mənə görə düzgün seçim deyil. Yəni futbol baxımından. Amma belə deyək, addım atılıb, ona qalsa Qəbələdə də futbol yox idi. Zamanı bir tərəfdə bu anlama gəlmir ki, biz bir klub qazansaq da bir futbol klubu itirdik. Yəni Keşləni itirdik, Şamaxını qazandı. Yox, məncə hələ heç bir şey qazanmamışıq. Çünki bu Şamaxı ilə bağlı ümumiyyətlə biraz problemdir. Bəlkə Xəqanın müəllim dedi, emblem məsələsi. 2022 yazılıb. Düzdür, indi məsələn bizdə o barədə yazı gəlmişdi bizim saytda. İrad bildirdilər ki, loqonun üstündə belə deyək, tarix olmaya da bilər. Razıyam. Amma israrla oraya yazılıbsa, deməli bunun mütləq şəkildə bir səbəbi var. Və həmin səbəbi də AFFA açıqlamasında göstərdi. Yəni UEFA istisna müraciətinə cavab olaraq kluba 3 il güzəşt tətbiq etdi. Yəni bu deməkdir ki, Şamaxı gələn qayıya görə 3 il ərzində Avrokuboklarda iştirak edə bilməz. Ölkə çempionatında iştirak etməyən komanda. Ümumiyyətlə, divizyonda oynamadan gəlib Premier Liqada oynaya bilməz. Bu kimi şərtlər var. Amma UEFA Keşləyə, Şamaxıya bu güzəşti tətbiq etdi. Əgər Keşlənin varisidirsə, yalnız adı dəyişibsə klubun, o müraciətə nə ehtiyac var, UEFA-nın icazəsinə nə ehtiyac var? Yoluna davam edir də. Deməli, əgər o istisna üçün müraciət olunubsa, deməli, bu prosesdə hansısa yanlışlıq, saxtakarlıq var. Ümid edirik ki, bunda açıqlamasını nə vaxtsa verəcəklər. Amma, yenə deyirəm, UEFA-nın o açıqlaması olmasaydı, bəlkə də biraz fikirləşərdik ki,
nə bilim, sadəcə 2020 işi götürüb yazıblar. Amma həmin açıqlama, UEFA-dan gələn qərar müraciətdə cavab göstərdi ki, o icazəni alıblarsa, deməli, hansısa səbəbi var. Xəqanı mənim, keçək istəyirsiniz, bir qədər oyun var idi. Mən bir də bir məsələyə, o logo məsələsinə toxunmaq istəyirəm. Düz indi çox deyirlər ki, bu hansısa klubun logosuna oxşuyur, haradasa götürüblər. Daha çox Sunderland-in adı hallanır ki, onun logosuna çox oxşuyur. Amma mən başqa bir fikir bilmək istəyirəm. Mən 1996-cı ildə Bolqaristanda CSKA Sofia stadionunda oyun idarə edirdim. O vaxtdan indi yadıma düşdü. CSKA Sofia komandasının 92-ci, 98-ci illərdəki logosu bu logo idi. Sadəcə olaraq Şamaxı ilə Sofia sözlərinin yeri dəyişib indi. Düzdür, 98-ci ildən sonra onlar da logonu dəyişdilər, başqa logo oldu. Amma həmin müddətdə, o 6 il ərzində məhz həmin logo idi. Yəni, yenə deyirəm, sadəcə adları dəyişmişdi. Bunun nə mənası var? Şamaxının o qədər, o qədim diyarın o qədər gözəl tarixi yerləri, tarixi adları var ki, onlar ona oxşar bir şey düzətmək olardı da. Yəni, bunun nə mənası var? Nurlar, üzr istəyirəm, Xəqanım mənim, Səbailin bundan əvvəlki logosu yadınızdadır mı? Sanki eyni adam hazırlayıb. Eyni adam hazırlayır. Dəfada marketik şöbəsində oturan adamlar hazırlayır. Səbailin indiki logosu yox, ondan əvvəlki logosu, Şamaxının logosu neynisiydi? Bəli, doğrudan da burada çox maraqlı vəziyyət. Müəmmalı şeylər çoxdur burada. Amma düşünürəm ki, bu məsələlər oyunun gedişatına elə bir təsirini göstərməyəcək. Digər tərəfdən, indi Neftçi də bir növ səfərdə oynayacaq, elə Şamaxı. Çünki ilk dəfə orada oynayacaq. Və maraqlıdır ki, yerli azarkeşlər hansı klubu daha çox prestij edəcəklər. Necə keçərsiniz? Təbii ki, Neftçinin, Azərbaycan futbolunun o köhlü klubu, flagmanı kimi, Neftçinin azarkeşləri bütün Respublikamitor rayonlarında olduğu kimi Şamaxıda da var. Və hələ Şamaxılılar, hələ Şamaxı komandasını hələ o qədər də yaxın bilmirlər özlərinə. Mən əminəm ki, elə Neftçiyə azarkeşli edənlər də olacaq. Amma əsasən, təbii ki, Şamaxının adı varsa, Şamaxı azarkeşləri, Şamax komandasını azarkeşli eləyəcək. Ümumiyyətlə, son zamanlar biz həmişə qeyd edirdik ki, Keçlə komandasında müəyyən bir yüksəliş, rəlləyiş var, biz onu görürdük. Düşünürəm ki, bir də ki, o tribunalar dolu olanda azarkeşlərlə futbolçular da çox həvəslənir. Futbolçuların da, belə deyim də, oyuna marağı daha da artır. O yüzden düşünürüm çok yakışı oyun gözlenilir. Ben inanırım ki Keşle Neftçiyə ciddi müqavimət göstərebilecek. Ama Neftçiyə de indi hal-hazırda 3 hal hava su kimi lazımdır. Ve meydandaki süni örtüktü. Artık her iki komanda süni örtükte çok oynayıblar. Xüsusən de Keşle komandası. Düşünürüm ki maraqlı bir oyun bizi gözlüyor. Neftçidə də maraqlı bir vəziyyət yaranıb və ötən turdan sonra, ötən oyundan sonra Samir Abbasov qeyd elədi ki, bəzi futbolçularımızın milli komandadan qayıtması, ümumiyyətlə, fasilə adətən bizə pis təsir edir. Sonra Emin Mahmudovun bununla bağlı bir müsahibəsi var idi və o bildirdi ki, düşünürəm, bu bizə təsir edə bilməz. Nədir Neftçidə ümumiyyətlə hazırki vəziyyəti necə qiymətləndirmək olar və sizcə bu oyuna necə yanaşıb 3 xal qazana bilərlərmi? Neftçi 3 xal qazanmağa məhkumdur. Çünki 2-5-ci yerlərdə qərar tutmuş komandaların hamısı Avrokuboka düşmək uğrunda mübarizə aparır və çempionatın artıq sonudur. İndi Xalit iləri belə deyək, bağışlanılmazdır. Şamaxı Neftçi oyunu 3 nəticənin 3-ünün də mümkün ola biləcəyi bir oyundur. Yəni, burada hər iki komanda qalib ilə gələ bilər, heçsə də ola bilər. Yəni, proqnoz vermək baxımından çox çətindir. Oyunun ilk dəfə Şamaxda keçirildiyini nəzərə alsa, yəni bu məqam daha çox önə çıxır. Yəni Şamaxı üçün tarixi oyun olması bir qədər yəqin Neftçinin işini çətinləşdirir. Yəni tarixi oyun deyəndə doğrusu tarixi oyun olduğunu düşünmürəm. Çünki sıradan bir oyundur. Şamaxının əsas Şamaxı klubu olsaydı, haradasa razılaşmaq olardı. Yəni hamı bilir ki, Bakının Şamaxı komandasıdır. Adı necə qoyursan qoy, Bakının Şamaxı komandasıdır. Bizim bildiyimiz Keçlədir. Amma istənilən halda ilk oyun olduğu üçün futbolçular ən azı yeri azarkeşlərlə bir ilk vaxtdan qarşılıqlı sevgi yaratmaq üçün aralarında təbii ki, qalib gəlməyə çalışacaqlar. Amma istəmək başqa şey, bazarmaq tam başqa bir şey. Neftçi, məsələn, ötən tur Zirə ilə oyunu izlədik. Neftçi
heç də yaxşı vəziyyətdə deyil. Qışdan sonra daim start heyətdə yer alan Eddi İsrafilov da bu turu oynamayacaq. Yəni heyətdə mütləq şəkildə Samir Abbasov o boşluğu doldurmaq üçün rotasiya etməyə məcburdur. Çünki limitdə nəzərə almalıdır. Yəni Neftçinin necə oynayacağı düzü mənim üçün biraz müəmmadır. Proqnoz verə bilmirəm. Yəni oyuna əvvəlcədən proqnoz vermək. Şəxsən mən proqnoz verə bilmirəm. Xəqani müəllim, qarşılaşmanı Elçin Məsiyev idarə edəcək. Belə bir oyun məhz ona həvalə olunub. Nə düşünürsünüz? Bilirsiniz, bu bir daha onu göstərir ki, komitə sədri öz sevimli, onun da sevimli hakimləri var. Və o, düşünürsünüz ki, daha çox tanıtdırmaq üçün məhz bu oyunu o təyinat alıb? Bilirsiniz, onun nə ehtiyac var? Şamaxıda hakimi tanıtdırmaq nə ehtiyac var? Şamaxıda böyük futbol bayramı olacaq sabah. Azarkeşlər qeyd etdiyib ki, bu dolu tribunlar. Həmin oyuna mən düşünürəm ki, ölkəli bir nömrəli hakim olmalı idi həmin oyunda, Əliyar Ağayev. Amma indi bir yəqin ki, danışacaq. Əliyar Ağayev yenə də, baxın, hansı oyunu idarə edir, Sumqayıt Qarabağ. Onda qarşı sanki bir total müharibə gedir. Sanki ona bir mənəvi zərbələrlə indirə-indirə gedirlər. İndi nə vaxtacan bu davam eləyəcək, bilmirəm. Əslində, hesab eləyək ki, elə Bakıda oynayırlar da, keçdən neftçi. Bu FIFA hakimi üçün çətin oyun olmamalıdır. Yəni, indi bir tərəfdə, digər tərəfdən də bunların psixoloji hazırlığı üzə çıxır yavaş-yavaş. Nə qədər bölgələrdə oyunlar çox olsa, bax, orada bilinir hakimin xarakteri, orada görsənir. İndi görək, o qədər tamaşaçının qarşısında... Əslində, hakim üçün çətin ola bilər həm tamaşaçı, həm futbolçuların motivasiyası və xatırlayaq, ötən turda istər Neftçinin heyətində sanki psixoloji vəziyyət bir o qədər yaxşı deyil, qırmızı vərəq oldu. Həm Keşlədə biz gördük, keçən oyunda adı Keşlədi komandanın və bu mənada psixoloji cəhətdən komandaların tam hazır olmaması hakimin bəlkə də işini çətinləşdirə bilər. Necə düşünürsünüz? Elçin Məsiyev üçün xüsusi bir oyun olacağını düşünmürəm. Sadəcə Elçin Məsiyev ilə bağlı Xəqanı müəllim təsdiqləyir, bircə fakt deyəcəm. Keşlə komandasının ötən mövsüm keçirdiyi oyunların 65-70%-ında Elçin Məsiyev ya baş hakim, ya köməkçi hakim olmuşdu. Yəni, İlk növbədə yəqin ki, Kubokun oyunu və Kubokun zirə ilə oyununda da əslində nələri bacardığın Məsiyev, düzün deyirəm, yəni, xoşum gəlir idarəçiliyindən də, yəni, belə deyək, tamamilə bacarıqsız hakim olduğunu da deyə bilməyəcəm. Amma bir çox statistikalar göstərdi ki, belə deyək, tam ədalətli hakim deyil və bəlkə də Şamaxının Keşlənin ilk oyununa bəlkə də uduzmaması üçün təyin olunub. Amma ümid edirik ki, danışdıqlarımız yalnız söz söhbətdir, belə deyək, ümid edək ki, hər şey ədalətli olacaq. Amma Xəqan müəllim dediyi kimi, o oyun Əliyar Ağayev yaraşırdı. İndi düşünürəm ki, ümumiyyətlə, bizim də işimiz çətinləşəcək. Təbii ki, oyunun şəxsçiləri və digər şəxslər də necə ki, vaxtilə biz Interi Keşli adlandırana qədər bir qədər dilimizi yatmırdı, sonra öyrəşdik və indi də yəni Keşlə Şamaxı arasında qalmışıq. Ümid edirik ki, tez bir zamanda Şamaxı adına görün, neçə dəfə dəyişdi. Xəzər Universiteti, Inter, Keşlə, Şamaxı. Allah beşincisindən qorusun. 98-ci ildən bu yana dəyişə-dəyişə gedirlər bəli. Hər halda bu oyun barədə düşünürəm, biz kifayət qədər danışdıq. Keçək turun mərkəzi qarşılaşması adlandırılan sabah zirə oyununa. Elə bu da bu oyunda sabah saat 17-də start götürəcək. Məhz belə planlaşdırılıb və təbii ki, masa hazırda sabah üçün. Demək olar ki, hər bir qarşılaşma artıq final oyunudur. Amma zirənin də yüksəlişini son vaxtlar qeyd edirlər, baxmayaraq ki, son turlarda qələbə qazana bilmir, bir qədər klubdakı ap-havanı körləyə bilər. Nə düşünürsün, Xəqani müəllim? Komandalar necə yanaşır bu oyuna? Belə alındı ki, turun hər iki mərkəzi oyunu ilə sabah keçiriləcək. Doğrudan da sabah zirə bu 6 xallıq oyundur, mən deyərdim. Yəni, baxın, sabah artıq yavaş-yavaş 4-dəyə yaxınlaşır. 5 xal ayrır Səfələmirəmsə Qəbələdən. Və sabah üçün bu oyun, əslində zirədən daha çox sabah üçün ölümdirim oyunudur bu maç. Və son oyunda göstərdi ki, sabahın o yeni transferlərdə çox uğurlu oyuna girdilər. Bu oyun həm də elə Şamaxı və Neftçi üçün də önəmli bir qarşılaşmadır əslində. Əlbəttə, baxın, sabah zirə, bu oyundakı heç-heçə, deyək ki, heç-heçə olsa, bu Qəbələnin, Neftçinin və Qarabağın qələbəsidir.
Yani liderlerin arasında geçirilen, ikisinin arasında olan oyun diğer liderler için, HSC olarak diğer liderler için çok büyük üstünlüktü. O ki kaldı Zire'ye. Zire doğrudan da bu son iki oyunda galip gelebilmiyor ama buna bakmayarak Neftçi'yle oyunu çok yaxşı geçirdiler ve ben geçen defa da dedim ki Zire 3 haldan məhrum oldu. Zire bu oyunda Neftçi'nin oyunda galip gelmeliydi. Yani həmin oyunda Neftçi çok berbat durumdaydı ve Zire'nin üstünlüğü aşkar idi. İndi ne kadar, ne derecede Zire o həmin oyunun, o uğurlu oyunun davamını ne derecede getirə biləcək sabah iki oyunda sabahla onu biz oyunda görəcəyik. Misal ne derecede getirə biləcək Zire? Zirənin heyətində çox ciddi itkilər var. Mehdi Cənnətov oynamayacaq, Coşkun Diniyev və Ağabala Ramazanov, yəni 3 futbolçu cəzalı durumdadır. Xüsusilə Coşkunla Mehdinin yəni yoxluğu məncə oyuna təsir edəcək mütləq şəkildə. Və əvəzində sabahda demək olar ki, bütün zədələr qayıdıb. Üstəlik yenilik yenilir. Yenilik yenilir var. Yəni Zirənin xüsusilə qapı ilə bağlı problem olacağını düşünürəm. Anar Nəcirov da orada ehtiyat qapıcı, amma Zirəyə gələndən sonra debüt etməyib. Mənə də gəlir, heyət baxımından Zirənin problemi olacaq. Sabah bu oyunu belə deyək, udmaq məcburiyyətindədir. Çünki udmadığı halda artıq ilk dördlüyə düşmək şansı biraz azalacaq. Vidalaşa bilər demək olar ki. Bəli. Ya düzün deyim ki, Qəbələnin son vaxtdakı çıxışı bəlkə sabahı da ümidləndirib. Qəbələ özü də istənilən nəticəni vermir. Deyim ki, bazar günü hətta Bayılda, Səbayla oyunda bir sürpriz də ola bilər. Mən Qəbələnin qalib gəlməyəcəyini düşünürəm. Son çıxışlarına görə. O ki, qaldı sabah Zirə oyununa, yəni sabah belə deyib, bu oyun udmağa məhkumdur. Amma udmağa məhkum olmaq özü də komanda üçün psixoloji təzyiq yarada bilər. Məsələn, yana bilərlər. Bəli, 3-cü dövrədə Zirədəki oyunda, yəni sabah həmin oyunu heçsə etsəydi, bəlkə indi daha çox şans olardı. Sabah həmin oyunda qələbəyə oynadı və Zirə əksuzumdan yadızdadırsa, qol vurub qalib gəldi həmin oyunda. Sabah həmin oyunu daha yaxşı oynamışdı. Yəni, biraz taktika baxımından məşqlərin oyunu necə yanaşması da bu kimi məqamlarda önəmlidir. Bu oyunun da mən heç hesab başa çatacağını düşünürəm. Amma belə deyək, kiminsə qalib gəlməyi də mümkündür təbii ki. Burada mən bir məqama diqqət etmək istəyirəm. Deməli, oyunun baş hakimi Rəşad Əhmədovdur. Təbii ki, bunu arzulamırıq, amma deyək ki, oldu oyunun gedişində bir zədələndi. Bunu əvəz edəcək hakim, hətta Premier Liqa oyunlarına təyinatı təsdiqlənməyən Nicat İsmayıllıdır. Yəni, bu cür mərkəzi oyuna, Xəqani müəllim komitə sədri işləyib, bilir, bu cür mərkəzi oyunlarda dördüncü hakim də təcrübəli hakim olmalıdır. Yəni, çox qəribədir. Ümumiyyətlə, mövsümdə də Rəşad Əhmədov demək olar ki, yəni, hər oyunu sabit idarə edən bir hakim də deyil. Bəli, yəni ümumiyyətlə bu dördüncü hakim Nicat İsmayıllı Rəşad Əhmədovla bağlı bir problem yaransa, Nicat İsmayıllı bu oyunun öhdəsindən gələ biləcək birisi deyil. Yəni təcrübəsi yoxdur, buna görə deyirəm. Ölkədə 3 FIFA referisi var, heç biri mərkəzi oyunda ən azı dördüncü hakim kimi təyin olunmayıb. Yəni bilmirəm ümumiyyətlə nə etmək istəyirlər. Yəni çox ciddi problemlər var. Biz çox təəssüf ki, oyunu kənara qoyub bu kimi məqamlardan danışırıq, amma mümkün ehtimaldır da Rəşad Əhmədov. Mən əminəm ki, oyundan sonra biz qayıdacağıq hələ bu mövzuya. Çünki doğrudan da hakimlərlə adətən verilən proqnozlar sonra özünü doğruldur. Çünki hər kəs yaxşı tanır artıq. Mən arzulamazdım qayıdaq. Çünki həqiqətən elə bir şey olsa, yəni bu oyunun nəticəsi çox problemlər yaradacaq. Xəqani müəllim, nə düşünürsünüz bu təyinatları? Təcrübəli bizim yazarlarımızdan da o artıq bütün hakimləri də yaxşı tanıyır və çox düzgün vurğuladı. Baxın, Səbail Qəbələ oyununda Rəvan Həmzəzadə ehtiyat hakimdir. Olmazmı ki, Rəvan Həmzəzadə olsun Sabah Zirə oyununda? Nicət İsmaili, yəni ümumiyyətlə onların yerlərini. Və yaxud da ki, doğrudan da belə mərkəzi oyunlarda briqada elə seçilməlidir ki... Nicət İsmaili ümumiyyətlə oyun idarə edib Premier Liqada? Yox, Premier Liqada oyun idarə eləməyib. Ümumiyyətlə, bir çox dördüncü hakimlər olur ki, onlar ümumiyyətlə təsdiqlənməyiblər Premier Liqaya. Yəni, belə oyunlarda bütün briqada, köməkçilər də, yan xətti hakimlər də hamısı təcrübəli hakim olmalıdır ki, sabah o itirilən qızıl xallara görə düşməsinlər. Afvanın üstünə, hakimlər komitəsinin üstünə ki, o kiminsə bir səhvindən komanda qızıl xallarını itirdi. O nöqtəyə nəzər baxıram, mən Vüsal Məmmədov, köməkçi hakim, bu da cavan təzə hakimdir və Nicət İsmaili.
Mən düşünürəm ki, orada təcrübəli hakimler qoymaq lazımdır. Kənarda qalan bəzi bizim hakimlerimiz də var. FIFA referimiz Rauf Cabarovun adı ümumiyyətlə siyahıda yoxdur. İngilab Məhmədov məsələ. Və yaxud da ki, Rəvanın özü 4-cü hakim. Yadınızda bir neçə veriliş öncə mən dedim ki, baxın, İngilab Məhmədov və Rəvən Hamzəzadə təyin alarkən səhv edəcəklər halda gözləməyin ki, onlar onu ideal, yaxşı idarə edəcəklər. Baxın, keçən oyunda İngilab Məhmədov idarəçilik, indi də Rəvan Həmzəzadə. Nə vaxt bu oyunu idarə edəcək? İki aydan, ay yarımdan bir təyinat almaq bu faciədir. Mən həmişə deyirəm bunu, bizim kurator vardı Şotlandiyadan, deyirdi ki, hakimlik kombinasiyası üzrə. O qeyd edirdi ki, hakim də, inspektor da hər tur iş başında olmalıdır. Onlar praktikada olmalıdırlar. Daha gedib, nə bilim, region ligasını idarə eləməməlidir. Və yaxud da ki, birinci divizyon komandasının hansı ki əvəzicilərdir, onların onu idarə eləməməlidir. Onlar orada itirirlər. Onlar heç nə qazanmırlar. Ustalıqları, olan ustalıqlarını da itirirlər. Buralıdır, çox təcrübəli insanlar, nəinki söhbət hakimlərdən də getmir. Yəni, hakim, inspektor və digərlərinə baxsaq, məhz bazar günü keçiriləcək Sumqayıt, Qarabağ və Səbail Qəbələ görüşlərində. Mərkəzi oyunlarda isə tam fərqli bir vəziyyətin şəhərdir. Hər halda görək, bütün bunlar nəticəyə necə təsir edəcək və görək növbəti veriliş üçün hakimlər bizim üçün nə qədər mövcudur ki, onlar haqqında biz danışacaq yoxsa yox. Amma biz yaxşı olar ki, danışmayaq, yaxşı olar ki, hər şey yaxşı olsun. Və düşünürəm, klublarımız da bunu çox arzuluyurlar. İstər sabah, istər Zirə komandası. İki çətin oyun, proqnozlaşdırmaq belə asan deyil. Hər halda baxacaq, görək meydanda nələr olacaq. Hörmətli tamaşaçılar, mərkəzi xətt verilişi davam edir. Azərbaycan çempionatında 22-ci turun oyunlarından danışırıq. 2 oyun geridə qaldı və bazar günü keçiriləcək aprelin 10-unda 2 oyunda var. Saat 18:30-da Sumqayıtda Kapital Bank Arenada yerli komanda Qarabağı qəbul edəcək. Aleksey Baqa hələ ki qələbəyə həsrətdir yeni komandasında. Qarabağ isə son vaxtlar çox inamlı şəkildə rəqiblərini böyük hesabla məğlub etməkdədir. Bu dəfə də belə olacaq, Xəqani müəllim. Əslində, fərqi yoxdur hansı hesabla qalib gələcək. Əsas odur ki, Qarabağ o çempionluğu vaxtından əvvəl təmin etmək istəyir. Yəni, o qalan oyunları yəqin ki, o Qurban Qurbanov perspektivdə gördüyü futbolçulardan istifadə eləmək üçün vaxtından əvvəl çempionluğu təmin edib həmin oyunculara şans verməyə və yaxud da ki, hansısa taktiki gedişlər üzərində o oyunlarda işləməyi arzundadır. O ki, qaldı Sumqayıta, qeyd etdiyiniz kimi, Baqa hələ qələbə qazanmayıb və belə bir açıqlama da verib ki, mən bura öz imicimi, adımı, sanımı xərcləmək üçün gəlməmişəm. Yəni, nəyi nəzərdə tutur, nə demək istəyir, mən başa düşmədim. Bəlkə Qarabağ qalib gəlmək istəyir. Düşünürəm ki, Qarabağ bu oyunda da favoritdir və qalib gələcək. Siz nə düşünürsünüz? Baqa Sumqayıda gəldiyidən sonra Sumqayıt 2 ev oyunu keçir. Birində 3-0, birində 4-0 olub. Yəni ki, 5-0-ın vaxtıdır. Necə düşünürsünüz? Ümumiyyətlə, bu qarşılaşmada Popovic yenə əsas heyətdə oynayacaq. Popovic zaten ona göre transfer olunub ki, əsas heyətdə olsun, gələcəkdə yığmaya çağırılsın. Yəni, təbii ki, o 5-0-la bağlı dediyim bir zarafat idi. Futbolda hər şey ola bilər. Sumqayıdın Qarabağı büdrətdiyi oyunlar da olub. Amma yəni, indiki APAVA ilə Sumqayıdın Qarabağı büdrətməyi, ondan xalamağı məncə mümkün deyil. Yəni, belə deyək... Əgər Qarabağı özü xalı verməsə, özü verməsə. O qədər qeyri-ciddi yanaşmalıdır ki, oyuna xalı özü verməlidir. Yəni, Qarabağ aşkar favoritdir. Bunların hələ qarşıda daha bir oyunu da var. Təxirə salınmış. Dövrədən təxirə salınmış oyunları var. Yəni, Qarabağ bəlkə də Sumqayıtla oyunlarla artıq çempionluğu təmin edəcək. Qurban Qurbanov müəyyən rotasiyalar edə bilərmi? Onsuz da edir. Məncə, onsuz da edir. Ötən turdu bilən oyuncu vardı, Andrade. Yəni, yenə də rotasiyalar mümkündür. Amma belə deyək, hansısa gənc futbolçunu yox. Çünki, məsələn, Vaci ilə bağlı son vaxtlar söhbətlər var. Bu dəfə sizcə onu oynadacaq. Ümumiyyətlə, hücum xətti ilə bağlı nə düşünə bilər Qurban Qurbanov? Mümkündür Vaci ilə oynatsın və yaxud da, məsələn, Musanı oynada bilər yaş limitinə görə. Amma Qurban bəy, belə deyək, oyunculara çox istirahat da verə bilməz, təbii ki. Ötən tur oynatmadı, ondan əvvəl yığmanın oyunlarına görə fasilə var idi. Yəqin ki, Vadcini oynadacaq. Qarabağ yəni ilə komandadakı bu dəqiqə orada kimin oynayıb, kimin oynamamağı nəticəyə təsir etmir. Xüsusilə Sumqayıtla oyunda təsir etmir mənə görə.
Nurlan, bax, başka bir mesele toxunmak istedim. Baxın, artık 22. turdur. Sabah birisi günü 22. tur oynanılacak. Mən bombardirlerin siyasına baxıram. Dmitri Volkov 10, Azobic 8, Zubir 8, Mikil 8. 21 oyuna 10 gol, 8-8 gol vurmaq. Bilmiyorum, bu... Onların da ekseriyyeti yarım dafiyatçıdır. 10 deyirim de. David Volkov hələ qış fasiləsindən sonra hələ gol vurmayıb. Özdə əsas heyətdə ilk yarıdan fərqli olaraq indi daim oynayır. Daha çox oynayır, nəinki qışa qədər olan vaxtda. Və yaxud da ki, Zubir, Azobic, hərəsi 8 gol vurub. Komanda 46 gol vurub, onun 16-sını bu iki nəfər vurub. Bilmirəm, bombardirlər, bir hücum xətti, hücumçular zəifdir, yoxsa müdafiə xətti güclü oynayır ki, bu futbol. Cəmsi 8 gol nə deməkdir, 21 oyuna. Ola bilər ki, Filip Azobic bu turda gol vursun, əgər oynasa təbii ki, çünki... Vursa nə olacaq? O, qoy ikisini vursun, olsun. Üstüne bir yaşlı gəlir, bu bir qədər milli komandamıza da əslində təsir edə bilər. Çünki yaşı çoxalmaqdadır bu futbolsunda, amma gəlin baxın, hal-hazırda bombardirlər siyasında ikinci sırada. O qolların gerek ki penaltilerden de vurub. Çünkü vurub. Daim penaltiler... Zubir'den farklı qolları, o penaltiden qollar vurub. Adeten penaltiden vurur qolların. Ama belə deyək də, Fəqanı müəllim dedi, ama mən başka bir amirlə deyim. Bizim Azərbaycanın futbolçuların içinde hətta 8 gol vuran da yoxdur. Yəni hamısı legionerlərdir. En yaxın olan səhv eləmirəmsə elə Musa Qurbanlı. Musa Qurbanlı. 6'dır səhv eləmirəmsə. Bir de gerek ki Ülvidir. Ülvi İskender. Yani Azerbaycanlı futbolcu yoktu. 21 tur ərzində 8 gol vurabilen Azerbaycanlı yoktu. Dəhşətdir. 10 gol həddini, 10 gol həddini aşa bilmədi. Azerbaycan çempionatında Nazim Əliyev yani bombardir idi. Azerbaycan yığmasında elə bir belə deyək, rəqabət var idi. Bütün çempionatlarımızın en yaxşı bombardiri olan Nazim Əliyev yığmada debüt etmədi. Düşə bilmədi. Müşfiq Hüseynov kimi, Samir Əkbərov kimi oyuncu yığmada heyətə düşə bilmirdi. Amma indi Azərbaycan yığmasında hücumcu tapa bilmirik və bu da göstərici. Yəni həmin yığma komandanın üzvü olan Ramil Şeydayev 46 gol vurmuş komandasında hətta 8 gola belə çatmayıb. Normal ümumiyyətlə biz futbolçu tapa bilmirik. İstər qapçı olsun, istər müdafiəçi olsun. Gəlin biz artıq bu oyunla bağlı qonaqlarımız düşünür ki, Qarabağ növbəti asan, rahat qələbəsini qazanacaq. Asan da olmasa qələbə qazanacaq. O zaman keçək digər qarşılaşmaya. Səbail və Qəbələ oyunu ilə hesabat turuna yekun vurulacaq. Qəbələdə də oradan da müəyyən problemlər var və Elmar Baxşev düzdür. Ötən turda da qeyd elədi ki, bu qara zolaq deyil və biz mütləq qələbə qazanacaq. Açıq, mən də o cür düşünürəm. Mən də hesab eləmirəm ki, bu qara zolaqdır, yəni enişdir. Yoxsa gəlmiş ki, məşqçilər heyəti ilə yeni bir illik müqavilə imzalandı. Mən də tanışam ondan. Mən düşünürəm ki, sadəcə olaraq komandada bir qədər yorğunluq hiss olunur. Bəxtsizlik amili özünü göstərir. Baxın, elə sonuncu turda, mən keçən dəfə dedim, son 10-15 dəqiqədə bir neçə oyuna bəs eləyə bilən gol epizodları yaratdılar. Da direktdə yer qalmadı topdan. Yəni, bəxtləri gətirmirdi. Düz, ustalıq gərək yüksək səviyyədə olsun ki, onları reallaşdıra biləsən o gol epizodların. Amma hər halda bu oyun Qəbələ üçün çox vacib, olduqca vacib oyundur. Əgər Qəbələ bu oyunda qalib gələ bilməsə, artıq onun dörtlükdə qalmaq şansı xeyli azalacaq. Yəni, sabahın inkişafı, yüksəlişi və Qəbələnin, yenə deyirəm, mən eniş demirəm ona, amma bu oyunda mütləq Qəbələ qələbə qazanmalıdır. Əks halda üçlükdən avtomatik geri düşür və ola bilsin ki, növbəti turlarda dördüncü yerdə itirə bilər. Sumqayıt Qarabağ oyundan bayaq danışırdıq və oyundan əvvəl Qurban Qurbanov belə bir açıqlama verdi ki, ən çətin rəqiblər uzun müddət qələbə qazanmayan rəqiblər olur adətən və Səbail də onlardan biridir. Amma burada vəziyyət elədi ki, Qəbələ özü də qələbə qazana bilmirsən. Qəbələ 3-cü dövrənin ən zəif nəticə göstərən komandalardan... Liderlərindən arasında. Ən zəif nəticə göstərən komandalardan biridir. Yəni, Qəbələ həqiqətən futbolu ilə göz oxşuyur. Keşləyinlə, indi Şamaxı olmuş keşləyinlə, ötən turun oyununda Xəqanı müəllim dediyi kimi, son dəqiqələrdə 4 dəfə top tirə dəydi. Həddindən artıq çox, belə deyək, bir neçə oyunu bəs eləyəcək qədər qol epizodları var idi. Amma onların heç biri turnir cədvəlinə yazılmır. Turnir cədvəlinə yazılan qazandığın xaldır. Və həll edici anda, belə, sanki Qəbələdə biraz
biraz həyəcan var, psixoloji gərginliyi var. Açığın deyirəm, məsələn, Səba ilə oyunda mənə görə qələbə qazana bilməyəcəklər, mənim düşüncəmə görə. Əgər qələbə qazana bilməsə, Qəbələ məncə dördlükdən düşəcək. Bu komanda... Nə mane olacaq onlara, məhz psixoloji vəziyyət? Təkcə psixoloji vəziyyət yox, Səba ilə meydançasının durumu da mane olacaq. Mənə görə Səbailin baş məşqçi Avtanıl Hacıyevin hər nə qədər oyuncu ehtiyatı zəif olsa da taktiki baxımından məncə bir şeylər fikirləşəcək, nə qədər mümkün olacaq bilmirəm, məncə bir şeylər fikirləşəcək, çünki Səbail də sonuncu yerdən çıxmalıdır. Mən başqa bir şey deyirdim, yəni Qəbələ məncə bu oyunda qalib gəlməsə, sabah onu əvvəl-axır gəlib dördüncü yerdən sıxışdıracaq, mənə elə gəlir, çünki komanda İlk iki dövrədə topladığı xalların hesabını hələ də ilk dörtlüklədir. Yəni, üçüncü dövrə bunu göstərdi. Və Elmar Baxşevin əslində necə məşqçi olduğunu həm də bu dördüncü dövrə göstərəcək. Adətən, Xəqani müəllim bilir, uzun illər futbolda təcrübəsi var, çempionatın sonluğu futbolçulardan daha çox məşqçilərin bacarığı, özünün bacarığın göstərdiyi yüzə çıxdığı məqamdır. Çünki orada futbolçuların yorğunluğunu kompensasiya etməlisən, taktiki gelişlər, hansı oyunlarda hansı xala oynamalısan, yəni bir çox məqamlar var. Dördüncü dövrə adətən məşqlərin bacarığını daha çox üzə çıxarır. Yəni Elmar Baxşıyev... Nəzərə alaq ki, yaxın müddət üçün kubok oyunları da olacaq Qəbələdə. Bəli. Və bu da bir qədər yəni, komanda işini çətinləşdirə bilər. Əlbəttə, yəni Elmar Baxşıyevin nəyi bacardığın, hansı, belə deyək, Hörmət edirik o öz yerində, amma yəni, necə məşqçi olduğunu həm də məncə bu oyunlar göstərəcək, qarşıdakı bir neçə tur göstərəcək. Açıq bölgə klubu olduğu üçün Avrokuboklarda bu komandanın, ümumiyyətlə, biraz ənənəsi yaranmış komandanın olmasını mən daha çox istərəm. Amma artıq təxmini proqnoz verdiniz ki, özü də daha əvvəl, Səbail böyük ehtimalı bu oyunda uduzmayacaq. Böyük ehtimalla, məsələn, Neftçi ilə oyunda da mən Səbailin uzmayacağını gözləyirdim. Yadıca gəlirsə 80-ci ilə qədər Raysel gəldi, özü hədiyə etdi, qolu vurdular. Yəni, o cür bir... Hoqqabazlıq elədi, verdi. Hoqqabazlıq olmayacaqsa, təbii ki. Amma yəni, sırf psixoloji baxımdan mənə elə gəlir ki, Qəbələ sanki biraz psixoloji böhrandadır. Belə deyək, bu oyunda partlayış edib 5-6-0 hesabı ilə qalib də gələ bilərlər. Amma mən daha çox xalq itirəcəklərini gözləyirəm. Bilirsiniz, Səbail daha sərbəstdir bu oyunda. Əlbəttə. Yəni, heç nə iddiası qalmayıb. Çıxıb futbol oynayırlar. Yəni, sübut eləmək istəyir futbolçular da, məşqçi də nəyə qadir olduqları sübut eləmək istəyirlər. Yəni, o baxımdan mən də hesab edirəm ki, çətin olacaq Qəbələ. Amma mən hər halda yenə də ümid edirəm ki, Qəbələ qalib gələcək. Və istərdim, hakim təyinatına da toxunasız. Vüqar Həsənli idarə edəcək Xəqani müəllim bu oyunu. Nə deyək, Vüqar Həsən də o hakimlərdəndir ki, hər oyunda bundan nəsə bir sürpriz gözləmək olar. Amma bu oyun onun üçün çətin ola bilərmi, elə bir sürpriz ola bilərmi? Düşünmürəm çətin. Yəni, mən həmişə deyirəm ki, çətin oyun yoxdur. Asan da oyun yoxdur. Çətin oyunu asan deyilən hakim var, asan da oyunu çətin eləyən hakim var. Bax, əslində bu asan da oyundur. Amma özü çətinləşdirməsə heç bir problem olmayacaq. Hər halda izləyəcəyik Azərbaycan çempionatının 22-ci turunu diqqətlə və bazar ertəsi günü təbii ki, oyunları detallı şəkildə təhlil edəcəyik. İndi istərdim rejissorumuz bizə statlar rubrikasını təqdim etsin. Çox maraqlı açıqlamalar var, sonra onları da bir-bir müzakirə edəcəyik. Əfran İsmailov, milli komandanın sabiq futbolçusu. Görürəm ki, mənim açıqlamalarım hansısa şəxslərin, saytların ürəyincə olmayıb, qıcıqlanıblar. Kimin nə sözü var, gəlsin üzümə desin. Haqqımda boş-boş söz söhbət çıxardılar. Futbolumuzda problemlərin tək günahkarı AFFA deyil. Bu, ümumi bir məsələdir. Klublar birinci öz akademiyalarına baxsınlar. Hamısı bərbat gündədir. AFFA bunun məsuliyyətini özlərinə götürə bilməz. Millidə nəticə yoxdursa, deməli akademiyalarda futbolçu yetişmir. 100 nəfər gəlsin, 100-nə də eyni sözü söyləyəcəm. Mən dediyim məsələdə AFFA-nın heç bir günahını görmürəm. Yanlış varsa, bu da klublardadır. Cəni Debiazi, milli komandanın baş məşqçisi. 12 gün ərzində UEFA Millətlər Ligasında 4 oyun keçirəcəyik. Bunu edə biləcək oyuncularım yoxdur. Bəzi şeylər bizi təəccübləndirir. Çalışdığım komandada xarakter problemi var. Həmişə uduzursansa, daha az boyun əyməli, daha çox qürur və qətiyyət nümayiş etdirməlisən. Hələlik buna təsir edə və ruhumu qorxaq komandaya vermək gücündə deyiləm. Vaqif Sadıqov, AFFA-nın vitse-prezidenti.
Debiyazi bu açıklamasına göre məsuliyyət daşıyır ve Bakıya qaydanda bununla bağlı cevap vermeli olacak. 2 ildən çoxdur Azərbaycandadır ve bu ilk belə negatif fikri değil. Azərbaycan öz karakterini 44 günlük vətən müharibəsində gösterdi. Bizə kimsə xarakterisiz deyə bilməz. Mən hətta emosiyalarıma hakim olmaqda çətinlik çəkirəm. Heç bir əcnəbi burada çalışarken elə sonrasında da bu cür məsuliyyətsiz ifadə işlətməyib. Bilmirəm, AFFA rəsmisi olaraq buna görə ictimaiyyətimizdən üzr istəyirəm. Bilmirəm nə edim. Çox məyusam. Ağasəlim Mircavadov, AFFA Məşqçilər Komitəsinin üzvü. Debiyazinin bu cür fikirlər deməsinə məhəttəl qaldım. Onun belə danışmağa nə mənəvi, nə də hüquqi cəhətdən ixtiyarı var. Belə danışandan sonra gəli futbolçularla necə işləyəcək? Uşaqlar qorxaqdırsa, istəkli deyilsə, birinci günahkar baş məşqçi özüdür. Deməli, özünün istəyi yoxdur, özü qorxur. Bunu biz özümüz də görürük. Əvəz etmə edən də aləm qarışır bir-birinə. Elə taktiki gelişler edir ki, uşaqlar özləri çaşbaş qalırlar. Debiyazi Bakıya gələndən sonra deyəcək ki, o cür müsahibə verməmişəm, səhv yazıblar. Biz də gəlişini gözləyirik. Hətta belə fikirlərdən sonra bura gələcəyinə inanmıram. Məndən olsa heç gəlməsin. Çünki bu cür danışmaq bir abırçılıqdır. Cani Debiyazi, milli komandanın baş məşqçisi. Heç vaxt rəhbəri etdiyim komanda barədə xarakterisiz və ya qorxaq ifadəsini işlətməmişəm. Bu mümkün deyil. Ola bilər hansısa texniki qüsur olub və ya tərcümədə hansı uyğunsuzluq baş verib. Qətiyyətlə deyirəm ki, mənim rəhbəri etdiyim komandanı xarakterisiz və qorxaq adlandırmağım mümkün deyil. Deyiləcək söz əslində həm çoxdur, mənə gəlir ki, burada nöqtə də qoymaq olar. Xəqani müəllim, doğrudan bir abırçılıqdır və vəziyyət oraya gəldi çatdı ki, artıq Məşqçilər Komitəsində də bir canlanma var və onlar da Debiyaziyə qarşı çıxırlar. Onlar vaxtında canlanma eləməli idilər, indi yox. O bir abırçı uğursuzluqlardan sonra. Əslində mən bayaq da qeyd elədim, hər dəfə o verdiyi müsahibəni ona qarşı nəsə bir fikir bildirəndə o deyir ki, ya məni düz başa çıxmayıblar, ya tərcümə səhv olub və bayaq da mən qeyd elədim. Sağ olsun Vüsal, onu Mart səs yazısında... oyundan sonra xatırlayırsa buna bənzər açıqlaması var. Əlbəttə, hamısını xatırlayırıq. Bilirsiniz, bilmirəm, bəlkə bu yolla o futbolçulara təsir eləmək istəyir ki, özünüzdə bir kişilik tapın, qeyrət tapın ki... Bunun başqa yolları var, bunu özünüzdə çatdıra bilərsiniz. Bu bəlkə də bu cür fikirləşir də. Futbolçuların qorxaqlığından danışan məşqçinin özü, o öz zəifliyini göstərir. Mən həmişə də deyirəm ki, o artıq komandanı itirib. Onunla komandanın arasında böyük uçurum var. İndi belə bir çıxır ki, müəyyən olur ki, o hansı ki onun qalmasını istəyən, ona mesajlar yazan futbolçulara o mesajları yazdırıblar, özləri yazmayıblar. Və niyə həmin futbolçular bugün çıxıb ona cavab vermirlər? Deməli, qorxaqdılar. Deməli, xarakterləri yoxdur ki, ona çıxıb cavab vermirlər. Çox maraqlı situasiya yaranır. Və bir də maraqlıdır bir mənim üçün nədir? Niyə Debiyazi indi bu barədə danışır? Yəni, başqa maraqlıdır ki, məhz indi bu barədə danışır. Çünki biz vacib olan odur ki, 2 aydan sonra Millətlər Liqası başlayır. Bu 2 ay ərzində belə deyək də, hər şeyi özün üzərindən atmaq, gəh futbolçuları nədəsə günahlandırmaq, gəh nə bilinmi, düzdür, federasiyaya qarşı heç bir o fikir irad bildirmir. Bilmirəm, o Millətlər Liqasında, baxın, Slovakiya sonuncu Avropa Şempionatının final mərhələsində oynayan komanda. Qazaxıstan yeni baş məşqçi hələ düzdür, yoxdur, amma bu yaxınlarda elə Moldovanı məğlub edib, bu qrupa, bizim qrupa düşdülər. Belaruslar düzdür, UEFA-nın məlum qərarından sonra ev oyunların neytral meydançada keçirəcək. Yəni, oynamaq, yaxşı nəticə göstərmək üçün şans var, amma mən düşünmürəm ki, yenə nəticə yaxşı olacaq. O ki, qaldı bizim o... Bilirsiniz, o nəticələrdən əvvəl biz digər nəticəyə gəlməliyik. Artıq Debiyazini bundan sonra da saxlayacaq. Biz hər şey ola bilər. Şal bəyə nə düşünürsünüz? Durun. Bilirsiniz necədir? Mən Debiyazin üstünə gedməyin tərəfdarı deyil, amma açığım deyim. Yəni, bu 4 ya 5-ci dəfədir, müsahibə verir, hansısa ajotaj yaranır, sonra açıqlama verir ki, təkzib edir ki, mən belə söz deməmişəm, səhv tərcüm ediblər. Artıq bu dəfə məcbur qaldıq, onun İtaliya radiosuna verdiyi müsahibənin videosunu, səs yazısını biz saytda yerləşdirdik ki, demisən də, bu təkzibə ehtiyac yoxdur, demisən. Ondan sonra cavab çıxmayıb.
belə deyək, məsələyə nöqtə qoyuldu. Mən Debiyazını bu dəqiqə Debiyaz nəyə fikirləşir? O bilir ki, bu nəticələrdən sonra Millətlər Liqasını ümumiyyətlə nəticə göstərmək mümkün deyil və mütləq şəkildə Azərbaycan yığmasından gedəcək, müqavilə uzadılmayacaq. Yəni möcüzə bir dəfə olur, qışda oldu. İndi İtaliyada öz PR-ı ilə məşğuldur. Azərbaycan futbolunu aşağılamaqla məşğuldur ki, yəni orada futbol yoxdur, mən ona görə nəticə göstərə bilmirəm. Gələcək işləri üçün belə deyək, o zəmin hazırlayır, bu açıqlamaları özünü qorumaq məqsədi ilə verir. Yəni, qeyri-adi bir şey yoxdur. Bir də ki, Debiyaz Azərbaycanda kimi görüb? Qorxaqları görüb də. Üstündən neçə gün keçib? Bir dənə milli komandanın bir futbolçusu hələ açıqlama verməyib. Verməyib ki, biz qorxaq deyilik. Deməli, qorxaqdırlar ki, danışmırlar. Debiyazi gözünün... Əslində bu dolayısı yolla dəfələrlə bizim verilişdə təkrarlanan həmin onun təkrarıdır ki, komandada milli ruh yoxdur. Necə milli ruh ola bilər? Xarvat, Angolalı, Rus, Ukraynalı, İran, Dağıstanlı, Dağıstan. İranlı, neçə Braziliyalı milli komandada görün neçə xalqın, neçə millətin nümayəndəsi oynayır. Mən keçən hansı... bir oyunda Malta ilə oynayan neçə nəfər milliləşdirilmiş şəhərinə oynuyordu? Hansı 10 nəfər. Milli ruhdan danışa bilərik? Komanda 22 futbol çağırır, bunun 11-12-si milliləşdirilən olur. Yəni orada biz hansı milli ruhdan danışa bilərik? Və buna görə də elə xarakter yoxdur. Əlbəttə, ona görə xarakter yoxdur. Ümumiyyətlə komandada... Və o əcnəbi niyə cavab versin Debiyaziyə? Kirəşik bunlar cavab versinlər, özləri yerlilər. Bunlar pula gəlib. Debiyazinin yanında işləyənlərin hamısı xarakterisiz qorxaq insanlardır çox güman. Belə olmasa çıxıb cavab verərdilər. Və Vaqif müəllim, Ağasəli müəllim çox hörmətli məşqlərimiz bu gün danışırlar. İndi danışma bu açıqlamadan sonra danışmaq lazım deyildi. Ağasəli müəllimin çıxışında bir ifadə var. Gəlsin danışacağıq. Ağasəli müəllim, zəhmət olmasa hələ əvvəlcə çıx danış ki, bu ümumiyyətlə hardadır? Çempionatın gedişində bu adam hardadır ümumiyyətlə? Niyə Azərbaycanda yoxdur? Niyə çempionat oyunlarını izləmir? Debiyazi düz deyir də. Zamanla müxtəlif situasiyalarda qorxaq davranan insanlar görüb ancaq ona görə də hamını qorxaq kimi tanıyır. O axı o 44 günlük vətən müharibəsi nümunə göstərir ki, biz qorxaq deyilik və s. Bəli, amma axı milli komandada həmin o Azərbaycanlı bağları bugün oynamır. Braziliyalı oynayır, Xarvat oynayır və s. Yəni futbol elə vəziyyətə salınıb ki, və Debiyazi bu məsələlərdə günahkar deyil. Yəni, bunun hansı potensiala malik olduğu mütəxəssislər də, jurnalistlər də dəfələrlə deyib, bəs yaxşı, bu adam niyə saxlanıldı? Saxlanıldısa, hanı nəticə? Yəni, da Malta 129-cu yerə düşmüşük. Yəni, bundan artıq o yanası hara olacaq? Yəni, Somali ilə birgə ən çox geriləyən yığma komandayıq. Ən pis odur, indi qarşıda Millətlər Liqasının oyunları gəlir, Xəqan müəllim. Yığma komanda Qarabağa mane olacaq. Deməli, Millətlər Liqasının oyunları bizim klublarımızın Avrokuboklara hazırlıq dövrünün üstə düşəcək. Millətlər Liqasına hazırlaşan yığma komanda Qarabağın belə deyək, əsas heyətin 10 nəfər, 11 nəfər götürüb aparacaq. Nə Millətlər Liqası vəziyyətdə qaydadacaq. Millətlər Liqasına nəticə olmayacaq. Bəli, yəni Qarabağın özünə də mane olacaq. Qarabağın bu il qrupa düşməmək riski ola bilər. Və xüsusilə Qarabağın oyunçuları Debiyazinin çox geridə qalmış məşq üslublarının nəticəsində hər toplanışdan sonra Qarabağın bir neçə futbolçusu zədələ qayıdır. İndi yəni Qarabağa hansı zərbənin dəyəcəyini özünüz təxmin edin. Doğrudan, burada da çox maraqlı vəziyyət yaranıb və statlar rubrikasında bir də Əfran İsmailovun açıqlaması var idi ki, bütün bunlarda günahkar affa deyil, klublardır. Açığı çox qəribə bir açıqlamadır. Deyək ki, affı günahkar deyil, akademiyalar işləmir. Niyə? Mən soruşmaq istəyirəm, o komandaların yarısı kimindir? Affanın komandalarıdır. Həmin komandalara məşqçiləri, inzibatçıları, həkimləri hamısını affa təyin edir də. Həmin akademiyaları affa təyin edir o insanları. Kimdən, bəs kimdən soruşmalı? Əfran deyək ki, affa neynəsin, akademiyalar işləmir. Bəs o akademiyalar kimindir? Və Əfran o da qeyd edir ki, bu saytların da ürəyincə olmayıb və qıcıqlanıblar. Nurlan, belə deyək, Əfran yaxınlarda onun komanda yoldaşı Kamran Ağayev kariyasını bitirdiyi və heç bir məşqçi təcrübəsi olmadan yığma komandaya məşqçi təyin olundu. Yəqin ki, artıq kariyasını bitirmək istəyir, özünə iş yeri axtarır, ona görə belə danışır, özü bilər. Xəqan Əlim çox gözəl dedi. Onun oynadığı Səbail, əvvəl oynadığı Keşlə, hamısı Afvada maliyyələşirdi, akademiyalar niyə yoxdur? Və ümumiyyətlə, Əfran özü harada yetişib? Akademiyada mı yetişib? Yəni, siz iz azdırmaq lazım deyil. İndi nə məqsədən danışır özü bilər və saytlar
onun haqqında nə yazırsa da, o istedadına xəyanət etmiş bir futbolçudur. Yəni, Əfran əslində Avropanın çox böyük klublarında oynayacaq səviyyəli bir futbolçudur. Sırf istedadına xəyanət etdi. Belə deyək, Azərbaycanda daha çox pul qazanmaq naminə burada qaldı, inkişaf etmədi. Yəni, bu baxımdan onun özünün çox məsuliyyətsizliyi var. Onun başqa deyirlərlə bağlı fikir bildirmək istəmirəm. Mən bir önəmli məqamı deyəcəm. Bugün cənab prezident bizim güləş, Avropa çempionu olmuş güləş yığmasının üzvlərini qəbul etdi və artıq son vaxtlar ikinci dəfədir. Bax, Nurlan bəy, Fəqanı müəllim, bizdə güləşdə rəhbər dəyişikliyi 3 ayda olub. Axı, yeni rəhbəri 3 ay ərzində güləşçi hazırlamadı. Sadəcə, işləri düzgün təşkil elədi. İşləri düzgün qurdu, potensialı olan gənclərimizi üzə çıxartdı, yerli uşaqlar idmanslara doğru yanaşdı və nəticələr artıq gəldi. İnanın ki, futbolumuzda da vəziyyət eynidir. Potensiallı uşaqlar var, kadrlar var, mütəxəssislər var. Sadəcə, rəhbəri edən insanlar düzgün seçilməli, dəyişikliklər olmalıdır ki, güləşdəki uğurlar futbolda da olacaq. Yəni, bunu ən azı Qarabağ göstərdi ki, düzgün rəhbərliyinə necə nəticələr qazanmaq olur. Eyni şey milli komandada, AFP-da da etmək mümkündür. Yəni, biz futbolun özünü unudub, ətrafında Debiazinin hansısa sərsam açıqlaması ilə bağlı bugün danışmalı deyilik. Biz futbolu müzakirə etməliyik. Onun üçün də, yəni, məncə dəyişikliklərə ehtiyac var. Yəqin ki, nə baxsa bunun da növbəsi var. Təəssüf ki, futbolumuz hazırda elə vəziyyətdədir ki, bilmirsən, hardan başlayasan, hardan bitirəsən və artıq bizim verilişimizə ayrılan vaxt yetinləşir. Mən təşəkkür edirəm hər birinizə. Düşünürəm ki, tamaşaçılar növbəti maraqlı bir verilişimizi izlədilər. Bazar ertəsi yenə görüşəcəyik. Bu dəfə 22-ci turun təhlilləri ilə birlikdə qarşınızda olacağıq. Hələlik deyirəm.